Devam edirik. Bugün daha 109 şəhid ailəsi və Qarabağ müharibəsi əlili mənzil də təmin edilib. Həssas qrupun nümayəndələri bu dəfə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin Hövsan Yaşayış Kompleksində inşa olunan mənzillərə sahib olublar. Açarların təqdim etmə mərasimində bildirilib ki, indiyədək həmin ailələrə 8127 mənzil və fərdi ev verilib. Bundan başqa, müharibə əlilləri və onlara bərabər tutulan şəxslərə 2018-ci ildə 265, 2019-cu ildə isə 600 avtomobil hədiyyə edilib. Bu il daha 400 avtomobilin verilməsi nəzərdə tutulub və onlardan artıq 150-si təqdim olunub. Bugün də Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən Hövsan Yaşayış Kompleksindən alınmış 109 mənzil şəhid ailələri və Qarabağ müharibəsi əlillərinə təqdim edildi. Onu da qeyd edelim ki, biz statistik göstəricilərə nəzər yetirsək, 2018-ci ildə nəzərdə tutulduğundan 3 dəfə daha çox mənzil, 600-dən çox mənzil öz sahiblərinə verilmişdi. Digər qalan hissənin mənzillər və fərdi evlərin təqdim olunması prosesi isə ilin sonuna kimi yekunlaşdırılacaq.